Hər vaxtınız xeyir. Qərbi Azərbaycan xronikasından növbəti buraxılışı efirdədir. Müsahibimiz Bakı Dövlət Universitetinin Erməni Araşdırmaları və Təhsil Mərkəzinin direktoru, Ermənişünas alim İsmail Tanrıverdi idi. Xoş gəlmisiniz. Təşəkkür edirəm Rəfiq bəy. Dəvətinizə görə çox sağ olun. İsmail müəllim, istərdim söhbətə rəhbəri olduğunuz mərkəzin fəaliyyətindən başlayaq. Gördüyünüz işlər nədən ibarətdir? Apardığınız araşdırmalar indiyə qədər hansı faktları üzə çıxarıb? Mən ilk öncə istərdim ki, bizdə Erməni araşdırmalar mərkəzinin yaranma səbəblərindən bir işdəfə e, qısaca danışım, qeyd edeyim. Deməli, bizdə Bakı Dövlət Universitetində əvvəlcə Erməni araşdırmaları laboratoriyası yaradıldı 2012-ci ildə. E, Buda necə oldu? Deməli, Erməni televiziyasında göstərdilər şey, daşaltı əməliyyatı 1992-ci ildə necə baş verir və ermənlər erməni e, terrorçuları bizim silahı necə aldadıblar öz dillərində ona görə orada general çıxış elədi ki, onlar bayram edirdilərdi e, daşaltı əməliyyatının 20 illiyini. Televiziya vasitəsilə çıxışında general dedi ki, biz türkləri öz dillərində aldadaraq e, keçdik və onları e, axıra qədər e, məhv elədik. E, bundan sonra deməli bizdə də nəzərə alındı ki, ee tapşırıq verildi ki, Azərbaycanda da nəyə görə düşmənin dilini keçməyək. Yəni mütləq keçmək lazımdı. Buna görə 2012-ci ilin yayında ee müsabiqə elanı olundu. Ə, mən də o zaman ee başqa sahələrdə işləyirdim. ee müsabiqəyə qatılmaq istədim. Və müsabiqəyə qatılarkən baxdım ki, orada 120-yə qədər ee Qarabağdan Azərbaycanlı olan insanlar ərizə yazdılar, hamısı imtahana başladılar orada. 4 dənə imtahan verdikdən sonra mən onluğa düşdüm. Və mənə göstərdilər ki, boş yerlər var erməni dili sahəsində işləmək üçün. Siz bunlardan hansını istəyirsiniz? Baxdım ki, orada Bakı Dövlət Universitetinin Tarix fakültəsi var. Mən də 1984-cü ildə həmin fakültəni bitirmişdim. Və öz Ermənistanda Deməli mən işləyirdim, Komsonmol sahəsində, partiya sahəsində, hətta ə, bu qaçqınlıq dövründə rayon partiya komitəsində ideoloji şöbəsində işləməyə başladım. İdeoloji şöbəsinin müdiri vəzifəsində, hətta bu 88-89-cu illərdə, lap ə, ağır günlərdə ona görə orada erməncə yaxşı bilirdim. Hətta biz əsgərliyə gedəndə də ermənlərlə birik qolodirilmişdi. Orta məktəbdə oxuyanda da ermənidə dil keçmişlik və bu dili mən bilirdim. E, sadəcə o indiyə qədər o qədər də istifadə edə bilməmişdim. E, biraz e, kitablardan götürüb, e, yəni onların televizyalarından da baxaraq e, dilimi daha da təkmilləşdirdim. İmtahanda qazandım, demə necə deyirlər və getdim e, Bakı Dövlət Universitetinin Tarix fakültəsinə. Hansı ki orda məni il laboratoriyanın yeni yaradılmış yerməni araştırmaları laboratoriyasının rəhbəri kimi əvvəlcə qəbul elədilər. Böyük elmi işçi kimi sonra da başladığımız özümüzə işlər götürməyə. Eləcə də, də öz tələbələrimizdən, yəni tanıdığım insanlardan da özümüz laboratoriyaya işlər götürdük və belə də davam elədik fəaliyyətimizə. Muharibə başlayanda isə Daha da, da tapşırıqlarımızı toxaldı və biz fəaliyyətə başladıq. Öz işçilərimizlə birlikdə. Həmin ərəfədə bizə rektor əmr verdi. Erməni araşdırmaları mərkəzi yaradıldı bu dəfə. Yəni rektorun özü də nəzarət eləyərək bizə ayrıca kabinet verdilər, qəşəng sinif otağı verdilər. Həçi biz orada həm də erməni dilini tədris edəcəyik. Və beləcə də fəaliyyətimizə başladıq. İndiyə qədər fəaliyyətimiz dövründə bir neçə, yəni bir neçə erməni əsərlərini, hansı ki, Daşnaq partiyasını tənqid edən, sonra erməni ideologiyasını bəyənməyən erməni alimlərinin əsərlərini biz Azərbaycan dilinə tərcümə eləmişik. Ondan başqa da gördüyünüz bu kitabları, dərslik kitablarını hazırlamışıq. Ən böyük fəaliyyətimiz də ondan ibarətdir ki, 16-cı ildə, 2016-cı ildə bizdə Azərbaycan tarixində ilk dəfə olaraq min səhifəlik erməncə-azərbaycanca e, lüğət kitabı 3 il ərzində biz ərsiyə çəkdik, e, gətirdik. E, başqa erməni şahmatçıların da köməkləri, köməkliyi sahəsində. E, Hal-hazırda o kitab bütün akademiyaların e, kitabxanalarında hər birinə 10 ədəd, 10 ədəd, o cümlədən universitetin bizim Bakı Dövlət Universitetinin kitabxanasında 10 ədəd paylanmışdır. Və biz indi başladığımız fəaliyyətimizə hal-hazırda da e, yenə istehsal güc hazırlıqlarından, istərsə də öz tələbələrimdən yaxşı kadrlar hazırlayırıq. Sizcə Azərbaycanda erməni dilinin tədrisinə, öyrədilməsinə nə dərəcədə ehtiyac var? Bu bizim nəyimizə lazımdır? Əslində çox böyük ehtiyac var. Çünki belə bir söz var, düşmənin dilini bilmədən ona qalib gəlmək çətindir. O baxımdan, istər o baxımdan, istərsə istər də düşmən tərəfindən bizim haqqımızda hazırlanan materiallar, məxfi sənədlər və s. onların tərcümə olunmasında bizdən mütləq erməni dilini öyrənməliyik. Düzdür, biz təzə öyrənən vaxt bəzi hətta tələbələrin valideynləri gəlirdilər ki, erməni kimdir ki, biz onun dilini öyrənirik hətta tələbələr öyrənmək niyyətində değildilər amma bugünkü gündə bəlkə də erməni dilinə axın ingilis dilindən çoxdur. Çünki artıq tələbələr istər erməni dilini öyrənmək istəyənlər başa düşürlər ki, düşmənin dilini bilmək mütləq lazımdır. İstər onların televizyasını izlənməsində, istər niyə çıxan məqalələrin oxunmasında, sənədlərin tərcüməsi məsələsində bu gün bizdə çoxlu tələbə vardır və bizim tələbələr də bunun öhdəsindən gəlirdilər. Sözsiz ki, mərkəz rəhbəri olaraq Ermənistanda cərəyan edən ictimai-siyasi prosesləri də yaxından izləyirsiniz. Qərbi Azərbaycandan soydaşlarımızın zaman-zaman deportasiyası sadə erməni xalqına və indiki Ermənistan dövlətinə nə qazandırıb? Heç nə, uduzmaqdan başqa heç nə. Onlar e, uşaq vaxtından öz övladlarını elə tərbiyə eləyirlər ki, yəni o cəhətdən çox bədbəx millətdir. Yəni bunu təsdiq edən ermən alimləri də var. Hal-hazırda Filipp Bekazyan Ukraynada məşhur tarixçidir, erməni tarixçisidir. E, sonra Los Angelesdə yaşayan Armen Melikyan və İngiltərədə yaşayan Mktsyan fəmliyalı ermənlər hər gün öz millətlərinə, daşınaqı ünsürlərinə tövsiyə edirlər ki, e, siz deyəsək saxta tarixlə yaşayırsınız, sizin gələcəyiniz olmayacaq. Həmin o Amerikalı alim, Harvard Universitetini bitirmiş bir erməni alim, hansı ki, Armen Melikyan. 11-ci ildə, 2011-ci ildə gəlib araşdırmaya, İrəvana gəlib ə, Erməni məsələsini, Erməni soyqırımının olması və ya olmaması məsələsini araşdırıb 2 il Ermənistanda yaşayıbdı. O Erməni millətinin çox eqeist olduğunu yazır. Bizim Erməni milləti çox eqeistdir. 2 il ərzində mən ə, bura gəldiyimə çox peşman oldum. Erməni milləti bağışlayın üzr istəyirəm, o donuzdur pozğundur. Mənim araşdırmalarımdan görə mən belə qənaətə gəldim, onlara qarşı heç bir soyqırımı olmuyor. Bu cümlələri yazdıqdan sonra e, ibn məni mətbuatına verib gecə ilə e, uçub Amerikaya. Həmin ərəfədə Sərksən, Sərksən o zaman prezident idi. Sərksən bunu Interpola axtarışa verib ki, o erməni xalqını təhqir elədiyinə görə həbs olunmalıdır və Amerika dövləti tərəfindən belə bir cavab gəlir ki, o bizim fəxr vətəndaşımızdır, onu heç kim həbs edə bilməz. Bu bizim fikrimizdir. Hal-hazırda da o Los Angeles-də tarix müəllim işləyir. Hal-hazırda da o bütün saytlarda ermənilərə qarşı mübarizə aparır ki, qonşularla sakit olun, sülh yaşayın, ərazi iddialarından əl çəkin vəsar bu kimi tövsiyələr edir. Elincə də Filipp Bekazyan hansı ki, bu güncü gündə ə, Ukraynada yaşayır, fəaliyyət göstərir. Özü Türkiyədən 15-20-ci illərdə köçmüş ailəsindən köçmüş ə, erməni ailəsidir ə, və o da sübut, faktlarla sübut edir ki, sizin tarixiniz saxtadır. Sizin Tigran adında heç hümdarınız, padşahınız olmuyor. Sizin dünyada ilk Xristen olmanız özüdə 301-ci ildə. Bu çox cülməli, fəcizəli bir şeydir. Bu sizin sizi ciddi təziq fəcizəliyə gətirəcəkdir. Və soyqırımı heç vaxt türklar tərəfindən törədilməyib. Çünki türklar içərisində daxilində siz 500-ə qədər azad firavan yaşamaısınız sizə səriyə götürmüyüblər, aparmıyıblar. Sizə Türkiyədə olan ən böyük ticarət sahələrini sizə tapşırıblar. 7 nəfər sizin baş banklardan işləyən rəhbərləriniz olub. 3-dən çox, 4-nə 4 nəfər nazirləriniz olub. Necə oldu ki, 14 14-cü ildə ikinci dünya müharibəsi başlayandan sonra Rusiya ilə Türkiyənin arası ə e, zəfliyəndə onlar bir-birindən e, müharibə vəziyyətinə gəldikdə e, rusların sözünə inandınız ki, siz e, onlarla qoşulsanız a, qərb Anadolu bölgəsində Ermənistan dövləti yaradacaqlar və siz xəyanət edəcəyiniz türkülə türkərə. Bu tarixi faktdır. İsmail müəmməd qərbə Azərbaycan icmasının yenidən təşkilatlanması Ermənistan cəmiyyətində necə qarşılanır? Reaksiyaları necədir? Əvvəlcə başladılar ki, bunlar elə boş şeydir, ideyadır. Heç vaxt Azərbaycanlılar gələ bilməyə gəlməyəz buralara. E, sonra baxdılar ki, yox hey, biz onlarla zarafat eləmirik. E, cənab prezidentin çıxışlarından sonra, Qərbi Azərbaycan cəmiyyətinin açılışından sonra o cür təntənəli surətdə bunlar baxdılar ki, yo, biz artıq e, öz qərarımızda ciddiik. E, buna görə də başladılar e, anti-təbliğat aparmağa ki, Yo, onlar eğer bura gəlsələr, eee, deməli bizdə yarım milyonluq erməni Bakıya, Qarabağ'a yenidən köçürməlidilər. Eee, və hal-hazırda da yenə mövqeləri çox mənfidir e, və inanırlar ki, bizə ora geri qaydaq. E, çünki onlar çox gözəl bilirlər ki, istər əvəbbə məhalı olsun, istər Şörəyəl məhalı olsun və istər də Zəngəzur məhalı olsun. Bunlar hamısı Azərbaycanların dədəbabalar torpaqlarıdır. Gecik teci biz onraya qayıtmalıyıq. Yəni onu şübhə altına ermənlər, alan ermənlər bu gün artıq ə, üzr istəyirəm, qarın ağrısına düşüblər şey. Yox, bunlar deyəsən doğrudan da yavaş-yavaş qayıdacaqlar. Çünki son zamanlar həmin Zəngəzurda yaşayan ermənlərin köçü başlamışdır. Artıq 27 min nəfərə qədər onların verdiyi hesabata görə ərizə yazıb, ə, yəni pasport qeydiyyatından çıxaraq Rusiyaya və başqa xarici ölkələrə köçmüşlər. Və bu köçmə hadisəsi davam edir. Ona görə də bunlar çox şüphelenməyə başlayıblar və əks təbliğat aparmaq istəyirlər ki, ə, yəni ermənlər oradan çıxmasınlar, biz də geri ora qayıtmayaq. Amma bu alınan şey deyil, çünki biz öz ata-baba torpaqlarımıza geri tezi qayıtmalıyıq. Vətən müharibəsi və ondan sonrakı dövrdə erməni diversantların dindirilməsi prosesində eləcə də ə, hərbi cinayətkar Vaqif Xaçaturyanın məhkəməsində siz tərcüməçilik edəmsiniz. Ədalət məhkəməsi və hərbi çılarımız önündə onlar xarakter olaraq özlərini necə göstərirdilər? Valla Taytə Vaqif e, Xaçatryanın yox, e, demək olar ki, o diversantların, əsirlərin, nə bilim e, bizə qarşı mübarizə aparan ermənlərin e, bəlkə də məhşəmlərinin 90%-ni, 80-90%-ni tərcüməsi mən olmuşam. İstənilən erməni öz e, xarakterinə uyğun olaraq e danırdılar. Amma bizim istintaq orqanlarımızın e, təsdiq edilməz sübutlar ortaya. Bulmasın. Sübutları ortaya qoyduqdan sonra məcbur olub qəbul edirdilər. Bu erməni xisləti deyilən bir şey var. Və bütün ermənlər eyni xislətlə məalesli, eyni xarakterə məalesli. Burada olanda pişiyə dönürlər. Elə Ermənistana gedəndə olurlar və həmişə bir canavar. Və bizi bizə qarşı başdırırlar yenidən təbliğatı. Bütün ermənilər o xarakterdədir. Siz özünüz də Qərbi Azərbaycanda doğulmusunuz, ailəlikcə deportasiya olunmusunuz. Uşaqlığınızın, gəncliyinizin keçdiyi qədim yurt yerlərini necə xatırlayırsınız? İnsan anadan olduğu yerini də xatırlayır. Hər gün, hər gecə oradan gələndən artıq 35 ildir da istər istəməz o insanın yuxusuna girir. Deməli mən Amasya rayonunun Quzuşən kənd kəndindən anadan olmuşam. Orta məktəbi Təpəşəntdə bitirmişəm. Və ondan sonra bir neçə dəfə universitetə qabla gəlmişəm, konkursla düşündükdən sonra əsgəriyə getmişəm. Və siyardan qayıtdıqdan sonra artıq birbaşa tarix fakültəsinə daxil olmuşam və ondan sonra istər komsonolda, istər partiya sahəsində, öz kəndimizdə vəzifələrdə işləmişəm. Elə oldu ki, bu hadisələr baş verən ərəfədə e, məni İravana 1 aylıq kursa göndərdilər. Orda Mirzanyanın məktəbi deyildilər. Və orada mən baxdım bu ermənlər bir müəllimlərə məsələn kommunist partiyası haqqında sual verməyəvəzən sual verirlər şeyi, bəs e, Qarabağ nə vaxt bizim olacaq? Qarabağ Xarabağsın hərəkəti nə vaxt başlayacaq? Noyabrın 29-u günü onlarda bayramdır, respublika günü. Həmin bayramda biz də getdik. Deməli 2 gün sonra biz evə getməliyik. Həmin bayramda, deməli, Sovet İttifaqı Komunist Partiyasının ideologiyasına uyğun olaraq orada E Ermənistan Sovet Kommunist Partiyasının nəl təriflər deyir, nə şoğurlar deyələ deyələ gedərkən birdən-birə həmin e numayış çevrildi oldu Qarabağ bizimdir, Türksüz Ermənistan şoğurlarına. Bunu görən o polislərdən bir neçəsi başladılar mitinçiləri döyməyə. Hətta bugünkü kimi yadımdadır. Bizim gözümüzün qarşısında bir qızın başından dəyən o dəyənək Dubinka deyillərdən. O dəyənəkdən sonra e, tibb universitetinin 3-cü kurs tələbəsi elə yerində də öldü. Onu elə ciddətlərdilər ki, at, ailəsini, atasını, anasını elə dilə tutdular, onu bilmirəm, nəysə e, pulla, nəysə şeylədilər, onu ciddətlər onun ölmək məsələsini ki, Moskvanın bu hadisələrdən xəbəri olmasın. Sumqayıt hadisələrindən sonra ermənlər ən çox bizim Amasya rayonuna nəzər yetirdilər ki, çalışırdılar ki, bizim azərbaycanlıları birinci növbədə çıxarsınlar. Və cümrüyə gedəndə sataşırdılar, elə adam var idi döyürdülər. E, yəni bizə işkəncə, xırda da olsa işgəncələr verirdilər ki, tez buranı tərk etməlisiniz. Həmin ərəfədə 89-cu ilin yanvarına qədər mən ailəmlə orada qalmışam. E, 89-cu yanvarında mən ailəmi yola saldım Bakıya. Uşaqlarımla, üç çağımdır yoldaşımı e, oradan taksi tutduq, e, Tiflisə gətirdik. Tiflisdən e, qatarla yola saldıq. Amma özüm qaldım orada. Çünki artıq 88-ci ilin 88-ci ilin oktyabrın 1-dən Mən rayon partiya komitetində ideoloji şöbə müdürü seçilmişdim. Zərzəllərdən qabaq. Ona görə məni buraxmırdılar. Biz də nəzarət eliyirdik ki, çimlər köçürdü. O zaman bizdən köçənlərin sayı az idi. Amma 88-ci ilin iyul ayında ermənlər baxdılar şey bizim rayon partiya komitetinin birinci şəhətbi Bağrova bata bilmirlər. O çox riskli adam idi. Ermənlər ondan çox qorxurdu. Va tə bilmirlər və ona görə də ə, ona şərat ataraq ə, deməli Yerivandan da prokuror, baş prokuror, məhkəmənin sədri gəldilər, orada iştirak edərsən, buna şəratdılar ki, sən Erməni qızla saxtalaşmırsan, nə edəmsən. Ona görə o adla onu işdən qovdular, şiddətli tökmət verərək. Ondan sonra onun yerinə yenidən Kəşəm Həsanov adlı bizim öz rayonumuzdan, hansı ki, Oxçuqolu kəndində kolxos e, sədri işləyirdi, onu qoydular. Yenə işləyən azərbaycanlılardan hansı ki, Bağrovun dövründə işləyirdi orada, e, məhkəmənin sədrindən tutmuş, nəvəli ideoloji şöbəsinin müdiri məndən qabaq işləyən, sonra Əmək qəzetinin redaktorunu, e, hamısını rayonun mərkəzində hədə qorxu gələrək qovdurdular. Hətta bədxa zori balayanın başda olmaqla nümayəndə heyətini göndərlibl bizim rayonuna. Zori balayanı bizim rayonuna Qara Qab komitəsinin təhkimsisi sıfatında göndərmişdilər. 88-ci ilin bu zəlzələ ərəfəsində Həmin ərəfədə bizim köçən insanlardan bəzilərinin qarşısına ermənlər çıxıb döyümüşdülər, e, vəşlərini yandırmışlar, e, maşının üstündən tökmüşlər, yandırmışdılar. 88-ci ilin noyabrın 14-də Amasay rayonunda komendant çaatı yarandı və 102-ci Sovet ordusunun o tankları ilə gəldilər Amasay rayon cəmiyyətini müdafiə etməyə. Bax belə bir hadisə də baş verdi. Həmin ərəfədə o bizim kəndin cəmaatının vəşni yandıranlardan, dığalardan ikisini tutdular. Gətlər rayon partiya komitəsinin binasının ikinci mərtəbədə saxlıyırdılar. Onları pəncərədən zorla balayan qaçırdılar. İsmailə müəllim, Qarabağ torpaqlarımız uğrunda mübarizənin yeni mərhələsinə qədəm qoyması sizdə də Qərbi Azərbaycanə qayıtmaq ümidini artırıb mı? Çox həsrətlə gözləyirik o yenə. Tək məni yox, bütün Qərbi Azərbaycanlılar o torpaq elə bir şeydir ki, e, nə qədər e, Azərbaycan bizim doğma vətənimiz olsa da, doğulduğumuz o ana torpaq məni ilə gəlir ki, bizi həsrətlə gözləyir. Qərbi Azərbaycan icmasının rəhbərliyinə, əziz müəllimə və ətrafındakilərinə təşəkkürümü bildirirəm ki, öz ideyalarını üz üstündə möhkəm dururlar və onu o ideyaların yerinə yetirilməsində fəaliyyət göstərirlər və mən əminəm ki biz də onu bizim də yardımımızla, ətrafda olan bütün Qərbi Azərbaycanlıların yardımı ilə biz öz arzumuza çatacağıq. Studiyamıza gəldiyinizə görə təşəkkür edirik. Mən təşəkkür edirəm məni dəvət etdiyinizə görə. Xatırladım ki, bugünkü müsahibimiz Bakı Dövlət Universitetinin Erməni Araşdırmaları və Təhsil Mərkəzinin direktoru, Ermənişünas alim İsmail Tanrıverdi idi. Yolumuz Qərbi Azərbaycanadır.